Biz indi hal-hazırda may balını sürüyoruz. May balı nə deməkdir? Yazda açılan gül çiçəklərin balları. Mağaralarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi Yardımlı dağlarındadır, bir hissəsi Lerik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldır da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diyastaza verən baldır. Bu balın qaymağı, bal qaymağı deyirlər. İnsan orqanizmi ilə çox xeyirli bir şeydir. Siz bu divarlara belə vurun axır. Salam değerli izleyiciler, herkese hoş gördük. Bir neçə gün əvvəl izleyicilerimizden biri, bir anamız günelə yazıb ki, sizin videolarınıza baxıram, yalnız televiziyanı açmıram. Günelə belə deyik, sağ ol dedi ki, belə bir kanal açmışsınız, belə bir maraqlı ailə paylaşırsınız. Elə maraqlı olaraq profiline baxanda, gördük ki, bu anamız bir şəhid anasıdır. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Və Gülyelə danışanda çox pis olduq. Dedik ki, başqa bir veriş açmıram, təsəlli tapmaq üçün sizə baxıram. Dərhal mən də belə bir qərara gəldim ki, Gülyelə sabahlar gedək, anamızı harada olduğu olsun ziyaret edək. Anamız Sabirabad rayonunda Osmanlı kəndində yaşayır, hələ xəbərləri yoxdur. İnşallah biz indi çıxırıq, axşam günü bir dənə tort hazırlayıb onlar üçün. Çay içməyə indi yola düşürük, inşallah orada görüşərik. Sabirabadın içindeyim. Gördüm. Rahatsanlar. Bu ne?
Sabrabat'ın özündeyik. Osman, yəqin ki Osmanlı kəndindən soruşsaq, Şəhid Fərqinin evi tanıyarlar. Fərhad, hə. Hə, elə, hə, hə. Yeah, yes, yes. Gece her geldi. Yok, bunlar mektepteler. Gəlir, bura gəlmir, o tanır, deyil mənimlə görüşsün. Gürdəydim, hansı edir, rəhmətli. Qaydası döyüşə çıxadı. Ədəm medalları okusu otağı. Gözünü içersem, ama. Çok, çok. Çok. Səbrədir, şəhərə verir, şəhərə getdi. Şəhid oldu, Şam Alman günü. Düz Şam Alman günü. Yaşma, 0-52 yaşma. Bir de gün fərq edildi. Şüsü təyinatlı. Bu rəhmətə getdi, şey diyalım, müharibə diyalım. Hə. Şana aldılar. Hamısını bunların dəstə salmışdı. Hə, deyir. Bir gün əvvəl. 8-in oya burada. Ancaq 11-i gətirdilər. 12-si də. Neyse düşür ben bilmiyorum da böyle şey. Musun abi namatlar? Ayağından vurdular kan itirmeden gidip reynen değil mi? Ne müjen oldu yardım? Öyle mi? Beş orada ne yardım et dağın başında kim var? Ayağını etine aparıp oradan kan itirmeden. İki defa da yaralanıp namaz kılanda vurmuşlar bir defa kolundan. Bir defa da yine başından. Yaralı yaralı gedib. Bir də orada söyləyirlər ki, hə, yaralı yaralı. Qan axa-axa. Elə olub ki, mənim qardaşlarım, hamısı qaynımın oğlu mayordu orada. O gətirib onlar hamısı köməkliyi ilə qoyublar qospitala, deyib yat da burada. Bir gün yatıb deyib yox, mənim qardaşlarım orada, mən burada yata bilmərəm. Qayıdım gedib. Hamısı
Allah rahmet eylesin. Allah Allah'ın şehitlerimize rahmet eylesin. Taksiden sorduğu için kürü kırağı yoksa hansına? Buranı keçip gitmiştik, baktık ki o biri kent güzel. Dağıt var. Biraz keçtik gittik, bir 200 metre zaten. Aferin, aferin. Koş. Ama sen de Cebrail, ben öğrenmişim oraya. Yok, oraya getirelim de, otursa. Su getireceğim. Sen otur, ben getireceğim. Otur kızım, otur. Hiç eziyet yoktu. Hiç eziyet yoktu. Sabah asfaltimi koşullara televizyon. Öyle ben, bana, ne arasıydı yaşamak olamazsın. Hem ben de bana böyle hareketim, bazıydım. Böyle işte. Bu da vedire be, vedire. Mesela sohbetteki yemeği mi hazırlayabilirim? Hakkı koymaram, bu yemeği. Allah'ım dursun. Yok, hep tövbe koymaram. Ben küserim size, bakmaram etmeyebilirim size. Yok, yok, sen Allah yok, Allah yok. Koymaram. Eşi olmaz. Gülüm, ben gelsin, müstekan sahibi olsansın. Bizim borcumuz var. Gelene kadar yani elimizden gelene kadar ne bileyim şehitlerin ne bileyim gazilerimizin. Biz de pazarlıkta istiyor ki gele gele. Bizim de işimiz oldu. Hiç süre ayırma bilmeyi işte. Her gün işte. Her gün de böyle bizim işimiz bu ya. Hele bu da bizim iş yerimizde. O bir bölgede de hangisidir o? Ha, hangi rayonda ora? Şemşir'den değil mi? Şemşir. Ha, biz Şemşir. Hani Bakı'da. Bakı'da yaşıyoruz. Bakı'da yaşıyoruz. Şemşir. Bakı'da yaşıyoruz. Bakı'da yaşıyoruz. Bakı'da yaşıyoruz. Yok, Kışın özümüz Maskı'da. Sağlıç arasıydı. Hangisi de yaralı? Burada yaralılar gelmişti. Öyle böyle yaralılar gelip burada kalırdılar. Biz yaralandı hiç sonrasında kalardın. Canımsa kalardın. Gelirdim onunla, ben görerdim sen yaralandı. Çalvalardım, koymazdım gitmeye. Hiçbirim bilmez. Hiçbirim. Su tehnatlar budur bak. Ailen kadar olmaz. Yalnız gizli. Anca demişim el çekmem. Mən evde bilirler ki Bakılıyam mən. Anca Bakıda da deyirdi Sumqat'ta da işleyirəm. Şimdiyəm mən. Yaşama deyirdi. Yox ayım ama şekiller görürüm. Yalnız bir halal verin mənə. Hakkınızı halal edin. Yazırdım ki ona sözü yazdım sen de oraya. A boş şeydim ama öyle böyle yazmışam ben. Anne o da anne o da. Ben deme öyle. Öyle her türlü şey bilmem lazım. Bir tane o yazdı. Hem şey arzusu oldu. Dedim ben bir tane ben emir sözünü eşitsem ağzım. Böyle emir sözünü eşitsem ben hayatta bir hoşbaxt emir olaram. Ona bir yere hediye alaram. Hiç kese olmaz. Ancak eşitim ben. Mama hatır emir sözü dediyse o mene atarsan ben eşitim. Eşidim ben. Odur. Şekillerden emi deyirler. Emilerin şekillerden tanıyırlar. Emidi. Babacan adına bu. Bal emidi. Babacan adına. Bal emi. Arzusu hamısı öğrendi. Dedim ahlınızı da gelende dedim mama sen kurma. Kimi varsa göz attım mehdine nişanlıyım dese. Qadir ki, yox, mama, hələ oğlan, nə var? Şəhə hələ birinci iş, hələ işimi mən qabağa gedəcəm. Birinci iş, sonra ev, sonra maşın, ən axırıncı ailə qurmaq. Sumqayıtdan ev almaq istəyirdin? Sumqayıtdan ev almalıydım. Arzular hamısı rəyində. Kəş elə alınmayaydı, heç nə? Heç nə, evində olardı, işləməz zanca evində sağ olardı. Yanımda. Kısmetdir. Axırı sentyabrın 15-ində axırınızda ben gələndə mənimə zəng elədim ki, haçan da gəlmirdi. Dedim mama qurban, mama səndən üçün darıxır. Bir dənə gəldi, gəldi istəyir, hava da çox istəyir. Dedim mama bir dənə səhər dirilməyə görə gəldim mən. İstəyə davamı yoxdur. Kondisioner sancırdı, ancaq kondisionerin qabağında oturdum da işləməyə baxdım. Gedirəm mama bir də. Hava sərinləyəndə gələcəm, istidə gəlməyəcəm. Sən dediyə görə sözü atqaz eləmədim, gəldim. Getdim,
Bir de gözel yerlere koşturdu canım. Her dünyanın güne her yerde. Yaralını bırakır da eve gelirdi. Hansı hospitalda ya? Dediye Vizuli'de. Vizuli'de ha. Ha orada. Ha bu bilirmiş. Dediye sonra da Mervi bilmirdim ama bilirmiş. Bana da deyirler ki demedi ha. Ben gördüm ki bu ancak yani hiç ne yapmıyor ha. Dedim Hacı da gel ha. O adam. Dedim ki kalk pencereni getir koydun ama. Dedim ama yani eləyəcəm 18 gün mən səsini eşitmədim o döyüşdü oranda 18 gün sayırdım dedim ay Nurlan qardaşın 18 günü səsini eşitmirəm də mən dedim ama yaxşı olacaq mən ağladırdım ama dostlarından soruşdum ey yaxşıdır tabi mən ağladırmış elə gördüm bunu əli işə yatmıyorum ama eləyəcəm o qardaşım bir dənə gəlsin hamısını düzəldəcəm ama səbirli ol ancaq mən sözü olurdum səbirli ol ama düzeldeceğim. Gelirdi işe işleyebilmirdi. Eve gelirdi hepsine, elini hepsine vurmuyordu. El her işten soğuyordu da. Dedim ben bilirmiş ona göre. Bir tane ben bilmiyormuş. Ben de harıncı da öyle bir ayın onu gece, 11'i gece ne lan? 11'i gece. 11'i gece ışıklar söndü. 11'i noyabır. Işıklar hepsine bilmiyorum. Dedim 11 günü hamı bilir, millet hamı bilir. Bir menden başka. WhatsApp'ı açtım, ışıklar sönmüş, telefonum söndü. Işıklar yanında telefonu koydum zarika, saat 12'di. Öyle telefonu açtım, telefonu açan gibi gördüm bunun şekli geldi. Bir kohum öyle bir koyu, Allah sana rahmet eylesin, 11 gece. Ayağlamı gördüm, deralım, tez bana zeyn vurdum, bu da çıkıp gedim, bana zeyn gelip bu da çıkıp gedim, maşınla. Gidim ma zengilerim, ben olan eve gel, böyle bir şey koyuyorlar, aynı adında kadındır, bu koyuyor. Sen ne danıştın dedim, tez ile beni gel apar olara, burada olur aslında. O da geldi maşına, meğe koydu, size baktım, ben de girmişim elime, gece paltarında ile. El ettiğine öl, satsın mı yazımı yolluram, bir günü koymuşam özümü. Ben dedim meğe maşına, gittim, çağırdım, ayına söylesin. Ne de koymuşsun, bir de kaydı meğe, çözü özünü itirdi, kaydı. Sef koymuşam, ben sef koymuşam, bir cana kala, başlığa dönüm.
Nə səhv qoymuşam, özümə bir oturun. Mən oradan qayıdın, gəlmiyorum, həyat dolu. Həyat dolu. Bu nədir, niyə gəlmişsiniz? Mənə deyilə ki, yaralanım. Qolunun biri yoxdur, yaralıdır, gətirirlər. Mən yaralı, özümə mən yenə də... Ancaq 8-ci gecədən and olan Allaha, evdə deyirəm ki, bir də qonşum var, sizdən yaxşı qızı, yaxşı qonşu, qapı qonşumla. Oha deyirdim ki, elə bir dilim ağzım quruyur, yanır dilim ağzım. Kürəyimin ortası yanır. Bu da deyir ki, az yağın şəkərim var da mən. Yağın şəkərim yadım qalxıb. Dedim, az yox, nəsə. Elə bilirəm ki, ustamamışam, ha dedim. Elə bilirəm ki, böyle dilim ağzımda quruyub. Hə, yanır. Dedim, mən həmin gecə şəhər olunur. Mən bəhəm Allah rəhmət eləsin. 12-ci günü sağ olun. 11-i gətmişdə Sabirəvə də. Olmadı. Birden var burada, buradan ya, burada. Ben telefonum alamadı. Dəyərli izləyicilər, biz demək olar ki, kəndin tam girişində anamıza xəbər elədik ki, biz gəlmişik, gəlmişik sizi ziyarət eləməyə şəhər anasını. Bir stəkan çay içək, biraz hal-əhval olub qayıdaq. Anam sənə çəkmədik ki, nə danışsın, sizdən inciyərəm, buradan bir qismət çörək yeməm qədər, bizi xəcalət verirlər, sürdən salam. Allah razı olsun. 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 Mayanın uxusu. Eləcə uxusu. Uxusunu tutmuşam. Bilmədiklərini öyrəcəm. Bilmədiyəcəm. Bir də yoxluyum, baxın. Bu boydan belə durdu qalmadı. Pomidorla yanına bunu gözəltdirəcəm. Muğlama. Əşkəngə, üstündə də göğəşdirmişəm mənəsinə. Özüm üçün döymüşəm, bir dəvə qoşdumu yiyirəm. Tava da qalıbdı, nə razı üstündə. Dedim, orada baş götürün, baxın. Bunların tavanısına dava salın. Senin adın nedir? Adın nedir? Adın Ata. Ata, Emin. Emin. Emin'dir adın. Senin adın nedir? Emin. Emin'dir. Götür buna. Ne nedir? Bu kamera. Kamera. Ha. Allah süfrənizi bol eləsin. Sağ olun, halal xoşdur. Sağ olun ki, gəldiniz. Xeyir işlərə gələk. Allah səhətinizə zəhmət eləsin. Səbrinizi versin Allah. Allah səbir versin. Gözüm səbir versin.
Bu da şekilde. Bunların hamısını kardeşe çıkart. Hamısını. Cevrem, temizle gitti. Cevrem, dede. O topta gözde. Merve ne koymuş? Sen de çeksin. Ben de çeksin. Sen de çeksin. Bir beni de çek. Beni de. Sen de çeksin mi? Burada durun var. Burada durun. Benim rengim çek. Sen de çeksin mi kardeş? Yakşı yakşı bir de yemeye Emir, Emre dinen cürk tarı diye mi Emir. Çek, çek olsun kabağına sana. Otur, otur, otur. Otur, otur. Şuşadan gelmişler, torpaq döyüş yoldaşları. Evet, gelirler, sağ olsunlar, söz qarışaq, gelirler. Parandacınlar. Onlar da canlı şahiddir. Gör bunlar, hamısı, aşk olan hamısı yaralıdır. Hamısı, hamısı yaralıdır. Hamısı yaralıdır. Değerli izleyiciler, bugün İgid qəhrəmanımız vətən uğrunda canından keçən Fərhad qardaşımızın qəbr üstünə gəlmişik, ziyarətə gəlmişik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və həmçinin də Anar qardaşımızın Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların qəbrini nurla doldursun. Şəhidlər ölməzdi. Bizim də borcumuz bunları yad eləmək, ziyarət eləmək, bunların ailəsinə baş çəkmək. Yüzümüz çatdıqca imkanımız olduqca, vaxtımız olduqca gəlir və daim ziyarət edəcəyik və unutmayacağıq.
Güsteye batan kaldı, iki körpe balam kaldı. Bağlar büyümüş olan. Ha, ne beleri yaptı? Ne, parça doğru diyor burada. Allah rahmet eylesin. Üstünün nebesi. Bence vardı şöyle. Her ne oldu olsun, yerinde fəxrin ekin. Bizim belə yerimə var. Oldu anam, geldik, hoş oldu. Sizi eləməyimiz. Bizim yolumuz uzaqdır, atab gedək biz. Allah sizə səbir versin, Allah şəhidə rəhmət eləsin. Şəhidlər ölməzdi, onlar bizim başımızın ocağıdır. Allah razı olsun. Pazarlıqca şəhidlərimizi ziyaret edəcəyik. Yəni, bizim də işimizə yerləşdik ki, yəni, işdən ayrılə bilmirik. Yəni, pazarlıqca bütün şəhidlərimizi ziyaret edib, hamısını inşallah. Evlərinə dəyərdir. Allah razı olsun. Allah köməyiniz olsun. Allah razı olsun. Gələn əyvlarımız var olsun. Ama bizi bir avrı edədiniz. Heç bir avrılığı yoxdur. Nə vaxta Bakıya gəldiniz, orada sizin oğlunuz var. Çox sağ olun. Çox sağ olun. Gəlin, nə vaxta sizə. Allah var eləsin sizlərə. Çox sağ olun. Çox sağ olun, qadas. Çox sağ olun. Oğlu da. Bərk müşəyəm, şöyəm mən daşıyam. Müşəyəm, sağ olun. Allah kim razı olsun. Allah razı olsun. Aya. Ekkabı çiğdi. Dorabı kadar çiğdi. Sağ olun kadar. Ekkabı veriyorum. Dorabı kadar çiğdi. Hadi ters giy. Gelin nöbete uğra bak. Kestim kafana. Sen kokusam sen öpsün. Allah'ım. Sen de elini mesele, sen de elini mesele. Allah. Sağ olun, valla elə sevdiyim, Allah aldı. Sən gidəcək, deyim, hər gidəcək, onu gözləsəm axı. Sən mi? Sən gidəcək, onu gözləsəm axı. Sağ olun, sağ olun, Allah kimi atan, sağ olun. Sağ olun, sağ olun. Görüşək, Murat, Allah aman. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Oldu salamat. Sağ olun, salamat. Sağ olun, Allah razı salamat. Sağ olun. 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 Sağ olun